İsmailova Türkan Yaşar qızı, 1993-cü ildə Cəhri qəsbəsində anadan olmuşam. Foto stüdyoda işləyirdim. İşlədiyim müddətdə özümə aid heç nə yox idi. Dedilər ki, məşğulluğun belə bir layihəsi var. Mən də müraciət elədim. Müraciət qəbul olundu. Sonra monitoring oldu. Gəldilər, evə baxış keçdi. Daha sonra təlimlərə cəlb olundum. 10 gün müddətində onlayn təlim keçdik. Ondan sonra mart ayının 7-si idi də zəng vurdular ki, buyurun avadanlıq faizi götürün. Cəhrin özündə fəaliyyət göstərirəm. Yəni, kəndimiz də bunu maraqla qarşıladı, hamı üçün maraqlı gəldi. Həm burada yox idi belə bir fotostudiya, həm də ki, qadın olmaq biraz insanlara fərqli gəlirdi. Hamı deyib ki, nə ağlı iş görmüşsən. İlk mənə bu fikri deyəndə, məsləhət görəndə, mənə dedilər ki, sənə inanırıq da, yəni o potensial var, get öz işi və qoy. Mən də dedim ki, nətər olacaq, necə olacaq, düzü dedim, nə bilim, avadanlıq verilər, verilməz, nətər olar. Yəni, ilk dəfə də işi dedim, heç məşğulluq yönd bir o qədər ətraflı bilmirdim. Uğurlu alındı, onu gördüm, mən də hamıya deyirəm ki, əgər kimisə necə məqsəd qoysunlar qabaqlarına, əgər qabağında bir məqsəd varsa, məncə uğurlu olacaq. Çalışıram öz üstümdə, işimi sevirəm və daha da uğurlu olmaq istəyirəm və bunlardan ayrı olacağım.